Çox təcili olaraq Yeni Yasamalda 2 otaqdan 3 otağa düzəlmə 100 kvadratlıq mənzil satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda, Yeni Yasamal qəsəbəsində. Həm Məhəmməd Xiyabani, həm də Dadaş Bünyadzadə küçəsinə təxminən 100-150 metrlik məsafədə yerləşən yeni inşa olunmuş binanın ikinci mərtəbəsində ümumi sahəsi 100 kvadrat olan 2 otaqdan 3 otağa düzəlmə tam təmirli bir mənzildir. Binanın qazı, suyu, işığı daimidir, liftləri işlək vəziyyətdədir. Yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər həm Məhəmməd Xiyabani, həm də Dadaş Bünyadzadə küçəsindən keçən bütün avtobus xətlərinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda, Yeni Yasamal qəsəbəsində. Məhəmməd Xiyabani və Dadaş Bünyadzadə küçəsinə çox yaxın bir ərazidə yeni inşa olunmuş 12 mərtəbəli binanın ikinci mərtəbəsində. Ümumi sahəsi 100 kvadrat olan 2 otaqdan 3 otağa düzəlmə tam təmirli, ipotekaya yararlı bir mənzildir. Təcili olaraq satışa çıxarılıbdır. Əvvəldə də bildirdiyim kimi binanın qazı, suyu, işığı daimidir, liftləri işlək vəziyyətdədir. Yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər həm Əsəd Əhmədov, həm Dadaş Bünyadzadə, həm Məhəmməd Xiyabani küçəsindən keçən bütün avtobus xətlərinin dayanacağına çox yaxın bir ərazidə yerləşir. Dəyərli izləyicilər, bu mənzilin sənədi kupçadır, qiyməti 185 min manatdır. Real alıcı olarsa aşağı yeri də var. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.